Bəli, nə qədər Azərbaycan dövləti, Azərbaycan xalqı var, Ulu Öndər Heydər Əliyev də ürəklərdə, xatirələrdə yaşayacaq. Göründüyü kimi unudulmaz və əvəzsiz bir insan olan ümumili lideri Gəncədə də sevgi ilə xatırlayırlar, xidmətlərini minnətdarlıqla yada salırlar. Xalq Cümhuriyyətinin birinci paytaxtı Gəncə olubdur. Ulu Öndər Heydər Əliyevin hakimiyyətdə olduğu bütün dövrlərdə Gəncəyə və Gəncəlilərə xüsusi diqqət və qayğı ilə yanaşıb. Heydər Əliyev 1969-cu ildə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçildikdən sonra iş səfər etdiyi şəhər məhz Gəncə olub. Şəhərin hər tərəfli inkişafına xüsusi diqqətlə yanaşıb dahi rəhbər. Təbii ki, elm və təhsil sahəsi də bu baxımdan kənarda qalmayıb. Gəncə Kirabat Elm Mərkəzinin yaranması, Azərbaycan Texnologiya Universitetinin yaranması, Gəncə şəhərində müxtəlif peşə məktəblərinin yaranması, orta məktəblərinin sayının sürət artması, onların texniki təhsil, bütün bunlar hamısı Ulu Öndərin heç yadından çıxmır və hər bir gələndə hər o gördən işlər haqqında da özü məlumat toplamağı xoşlayır. Ulu Öndərimiz Azərbaycanın qədim şəhəri olan Gəncənin milli mənəvi dəyərlərini çox gözəl bilir və xatırlayırdı. Ona görə də daima Ulu Öndər Gəncəmizin böyük mütəfəkkirlərinin yaradıcılığı, onların bütün dünyaya tanınması haqqında sərəncamlar və qərarlar vermişdir. Ümumilli lider Gəncənin mədəni mühitinə yaxından bələd olan, burada yaşayan və yaradan kəslərin yerini və rolunu yaxşı bilirdi. Ona görə də qədim şəhərin mədəniyyətinə, incəsənətinə xüsusi diqqətlə yanaşırdı. Gəncənin mədəniyyət işçiləri böyük şəxsiyyətin qayğısını hər zaman hiss edirdilər. Hər zaman o Gəncəyə gələndə birinci mənlə görüşürdü, sonra başqaları ilə görüşürdü. Yəni bu tarixi faktdır, bunu hamı bilir. Onun sənətkarlara çox böyük diqqəti var idi. Mən 16 il, hər il prezident mükafatına layiq görülmüşəm. Bizim Göygöl Dövlət Mahnı və Rəqs Ansamblının dövlət statusu alması onun əmri ilədir. Heydər Əliyevin xalqın təkidi ilə ikinci dəfə hakimiyyətə gəlişi ilə bütün sahələrdə olduğu kimi gənclər və idmana da diqqətin artdığı, gənclərin həm də idmanla məşğul olması, vətənpərvər və güclü olmasına xüsusilə fikir verilirdi. Müstəqillik illərindən sonra Gəncə şəhərində ilk kişilər arasında dünya və Avropa çempionu, mən o medalı, o qələbəni mən gətirdim. 1997-ci ildə dünya çempionu olanda Ulu Öndərin tapşırığından Gəncə şəhərin düz mərkəzində mənə 07 markalı bir maşının hədiyə olundu. Bakı şəhərində ilk idman kompleksi tikildi, Olimpiya idman kompleksi, sonra Gəncə şəhərində tikildi. Gəncə şəhərində belə bir kompleksin açılışında şəxsən mən orada çıxış eləmişəm, sonra da yanında durmuşam və bütün çıxışlara baxmışam. 97-ci ildə Gənclər Forumunda ilk dəfə Gəncə Basardan Ulu Öndərin qarşısında çıxış elədim. Mənim çıxışımı da o vaxtı çox belə deyək də, yəni çox yüksək səviyyədə qarşıladı, bəyəndi, hətta durdu özümə, əl çaldı çıxışımda. İndi Ulu Öndərin siyasəti Müzəffər Ali Başkomandan tərəfindən uğurla icra edilir. Müstəqil, azad, demokratik inkişaf edən Azərbaycan indi həm də bütövdür, tamdır. Elnur Vahidoğlu, Ramin İmranoğlu, Gəncə.